Qeyrətüz var, qeyrətüz vardır əgər cəngimdən üz döndərməyin. Qoy bunu iki bət qabaqdan oxuyayım, heyfdir. Mən Əbəl Fəzləm bugün gəldim əmir öldürməcə. Əfsər o sərhəng o, sərdar o vəzir öldürməcə. Mən uşaqlıqda babamdan fənni cəng örgəşmişəm. Dəfə hər neyrəng o, pərtab xədəng örgəşmişəm. Mən cavan mərdəm, cavanə zurmi bildirmərəm. Zor ilə cəngə gələn biçarəni öldürmərəm. Harda söz, ey varisan fitnə və neyrəngilər, xeymələrdə gizlənən rubəh sifət sərhəngilər. Bəh, bəh, Əbəl Fəzə, bəh, bəh, Əbəl Fəzə, bəh, bəh, qeyrət üz vardır əgər cəngimdən üz döndərməyin. Cəngə sərbaz bedun təcrübə döndərməyin. Qeyrət üz var qaçməyin, mərkəblər üzdən əmməyin. Xeymədə orət misalı qorxudan gizlənməyin. Pəs Ömər sədardadır, bəh, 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 pəs Ömər sədardadır. Mənlə gəlib cəng eyliyə, şimr harda gizlənibdir cəngə ahəng eyliyə. Söyləyin! Heydər